Sonda, əziz müsəlmanlar, sizə ibrətamiz və olduqca qəribə, maraqlı əhvalat danışacağım. Bu əhvalatı böyük alimlərdən olan, hal-hazırda həyatda olan, yaşayan Abdurrazzaq Əl-Bədr Əfəzəqullah danışır. Deyir ki, mənim bir qohumum baxır ki, qonşusu az bir zamanda varlandı. Və gelir qonşusunun yanına, deyir ki, sən nə iş görürsən, nə işlə məşğulsan ki, az bir zamanda belə varlı oldun. Özün üçün bir neçə mərtəbəli ev, bahalı maşın, gözəl geyim, yemək, içmək və s. Adam ona nə cür pul qazandığının yolunu göstərmək istəmir. Deyir, qohumum israr etdikdən sonra qonşusu ona dedi ki, mən sənə bunun yolunu göstərərəm bir şərtlə. Dedi, nə şərtdir öyle? Dedi, şərtim odur ki, sənə nə deyiləcəksə ona əməl edəcəksən. Söz verirsən mi? And içirsən mi? Adam söz verdi, and içdi ki, mənə nə deyilsə onu yerinə yetirəcəm. Tək ki, zəngin olun, varlanın. Qonşum dedi ki, gedərsən filan yerə, oradan çay axır. Çayın yanında durarsan, üzü günəşə tərəf. Gün bata-batda, əllərini asıb günəşə tərəf, filan adla çağırarsan. Filan adı çağır və ondan sonra sənə nə deyilsə onu yerinə yetir, mənim kimi varlı olacaqsan. Ancaq bax, əgər eləməyəcəksənsə, əvvəzdən heç bunu eləmə, yoxsa məni də bədbəxt eləyərsən. Söz verir, gedir həmin o çayın yanına, əllərini qaldırır və günəşə tərəf dayanır, başlayır yalvarmağa, çağırmağa o adı. Deyir, bir də baxdım ki, çayın içindən tüklü bir məxluq çıxdı. İki ayaq, əlləri, lakin başdan axıra qədər tük, hətta quyruq, və başladı mənimlə danışmağa. Məni çağırmışsan, bəli çağırmışam. Nə istəyirsən? İstəyirəm ki, o qonşum kimi mən də varlı olum. Biz deyəni eləyəcəksən mi? Dedim, əlbəttə, neynəməliyəm, nə istəsəz deyən eləyim. Dedi, namazı tərk eləməlisən. Birinci istəyimiz budur. Onu tərk edəndən sonra o bir istəkləri də yavaş-yavaş sənə deyəcək. Dedim, axı, mən uşaq vaxtından namaz qılıram. Ailəm, qohum-əqrəbam hamısı namaz qılır. Mən namazı necə tərk edim? Yox, yox, mən namazı tərk edə bilmərəm. Mənə başqa bir şey deyin. Elə bunu deyəndə o məxluq yoxa çıxdı. Yoxa çıxdı. Geri qayıtdım qonşumun evinə, baxdım ki, evin qapısı açıqdır. İçəri daxil oldum, gördüm, ev ələh-vələy olub, altı üstünə çevrilib. Qonşum da oturub bir küncdə, libası, köynəyi, şalvarı cırıq-cırıq, elə bil bu adamı evin içində o tərəfə, bu tərəfə sürütləyiblər. Məni görən kimi qalxdı, qaça-qaça gəlib yaxamdan yapışdı, dedi, sən məni bədbəxt elədin. Axı, mən sənə demişdim, əgər onların dediyini eləməyəcəksənsə, heç bu yola düşmə. Diqqət edin, şeyxin danışdığı bu əhvalat ibrətamiz əhvalatdır. Yəni, cəfəngiyyat deyil. Bəlkə də çoxlarınız nənələrinizdən, babalarınızdan buna bənzər əhvalatlar eşidib ki, kiminsə haradasa gözünə tüklü bir şey, quyruqlu bir şey görsənib və s. Bunlar isə hamısı həqiqətdir. Quranda bunun təsdiqi var ki, həqiqətən də o biri aləmdə belə məxluqlar yaşayır və insanları yoldan çıxarırlar. Lakin, söhbətimizin əvvəlində dediyimiz kimi, insana həm bu həyatda, həm qəbirdə, həm də axirətdə qoruyan əsas amil, ən əzəmətli, xeyirli əməl namazdır. Namaz. Allahdan istəyimiz budur ki, ömrümüzün sonuna qədər namazda sabit qalaq. Və bunun üçün də Peyğəmbərlərin atası İbrahim a.s. həm özü üçün, həm də nəsli üçün
etdiyi dua elə, hamımız üçün dua edib deyirəm. Rabbi cənnə müqimi salə və min zürriyyətinə. Ey Rəbbimiz, bizi və bizim nəslimizi davamlı olaraq ömrümüzün sonuna qədər namaz qılanlardan et. Subhanək Allahımma və bihəmdik. Əşhədu ən lə iləh ilə ənd, əstəğfiruka və atubu iləyik.